İyunun 28-i axşam saatlarında Bakı şəhəri, Qara Dağ rayonu, Lökbatan qəsəbəsinin ərazisində dənizdə batdığı bildirilən 2 nəfərin axtarışına Fövqəladə Hallar Nazirliyinin Kiçik həcmli gəmlərə nəzarət və sularda xilas etmə dövlət xidmətinin 13 nəfər şəxsi heyəti və 3 ədəd texnikası cəlb olunub. Bu barədə Fövqəladə Hallar Nazirliyinin mətbuat xidmətinə məlumat verilib. Axtarışlar davam etdirilir.